Salam izleyiciler. Bu alça ağacıdır. Hava buludlu olmağına baxmayaraq səhər yağış var idi. İndi yağış yoxdur. Arılar fəaliyyətdədir. Qəşəng işləyirlər, toz daşıyırlar. Şirə daşıyırlar. Gözəl, əla. Elə. Topağla gəlirlər, uçurlar. İşləyirlər arı. Va, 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 va. Gözəl. Əla. Şirə toplayır. Əladır. Gözəllik insana zövq verir. Xüsusən də arıçılara ləzzət eləyir. Alça ağacıdır.